Salam değerli vətənlərim, hepinizi salamlayıram. İnternet probleminden dolayı mən canlı yayıma çıxamadım, cansız yayımdan sizə müraciət edirəm. Daha çox paylaşın. Değerli vətənlərim, koronavirusun bu vaxtında Əliyevlər mənə Bakıda aksiya düzənləyibdir. Bütün hakimiyyətin saytları məni yayımlayır. Qarabağları, Naxçıvanları, Bakıları söydüyümü videolarımı qoyublar. Bəli, o sözlər mənimdir. Amma o sözlərin böyük bir hissəsi, yəni o cümlələr, böyük bir hissəsi montaj olunub. Dəqiq incəliyin. Dəqiq o videonu əvvəldən axıra kimi baxın. Orijinalına baxın. Çoxunuz mənə haqq verəcəksiniz. Amma hər nə qədər də olsa incimisinizsə, hər nə qədər də olsa incimisinizsə, mənim sözlərimdən bütün Azərbaycan xalqından, Qarabağlısından, Naxçıvanlısından, Bakılısından özür istəyirəm. Bizim xalqımızı hər gün söydürən Əliyevlər deyilmi? Məni qınayanlar, İlhamın Əliyevin köməkçisi, Bakı İcra Başçısı, Hacıbala Abutalıbov, Azərbaycanda çi yoxdur deyəndə, dünən sıra gün fədailər çi yox deyəndə, Azərbaycan atxodu Rusiyada deyəndə, Talış qardaşlarımız söyəndə, Mirşahin xalqımızı milçək adlandıranda, bu boyda Əliyevlər bizi söydürüb, İlham Əliyev ünsür deyəndə, bayram təbrikində xalqımıza. Niyə bunları qınamırsınız? Qabil, Qarabağı düşünməyənlərə, namusumuzu düşünməyənlərə bir neçə kəlmə söz deyib, hələ onu montaj eləyib ortaya çıxardıblar. Yenə deyirəm, siz o videoya baxsanız, mənə haqq verəcəksiniz. Bilirsiniz ki, mənə İlham Əliyev Avropada bir neçə dəfə öldürməyə cəhd göstərib İlham Əliyev. Axırıncı dəfə 4 gün bundan qabaq maşınıma təxribat elədilər, ailəmlə bir yerdə mənə öldürmək istədilər. Qarabağlıların namusu, Naxçıvanların namusu, Bakılıların namusu mənim namusumdur. O videonun başından da görünür ki, İlham sevərlər, eşidin, İlham sevərlər, necəsiniz? O peysərlərə, namusunu unudanlara, trollara, vətəni unudanlara, mənim millətim, mənim namusum, mənim millətim deyil, bayrağını unudanlara, ən böyük söyüş, bayrağımızı qırıb ayaq altında salmadılar mı? Qurani kərimizi tapdalamadı Əliyevlərin polisləri. Qadınlarımızın bədəninə siqaret basıb çuval kimi yükləmədi mi maşınlara? Dəyərlən vətənim, hansından birindən deyim? Əzan səslərimizi susturmadı mı? 26 məscidimizi söhtürmədi mi? Heydər Əliyev Qarabağımızı vermədi mi? İndi elə bu ab hava yaradıblar ki, sanki Qarabağı qabil veribdi. Sanki Qarabağı qabil verib, sanki 7 rayonu qabil veribdi. Millətimin namusu mənim namusumdur. Bütün Qarabağlılar, Naxçıvanlar, Bakılılar və xalqım. Sözlərimə, videoya, orijinalla, əvvəldən axıra kimi baxsanız, mənə haqq verərsiniz. Çoxunuz. Amma inciyənlər, hər birinizdən dönə-dönə üzr istəyirəm. Hakimiyyətə povud verməyin. Hakimiyyətin bu əli qanlı, İlham Əliyev ermənidir. İlham Əliyev ermənidir. Maksudu orada tutub aparmaq istədi. Mənə belə zərbə vurmaq istəyir. Efirlərində deyirlər, bizim düşmənimiz erməni deyil. Milli Şuradır, müxalifətdir, Avropadakı blokerlər. Əzəm vətənəm, qeyrətli oğlanlarınızı əzdirməyin ermənilərə. Bu saat balalarımız acından, 10 minlər, 100 minlər acından evdədir. Görün, hansı vəziyyətdə koronavirus devində mənə aksiya təşkil elətdiriblər. 10 nəfəri aksiya. Görün, hansı devirdə gündəmi necə dəyişirlər. Ay millət, İlham söyür, söydürür, heç üzr də istəmirəm. Dünəndən bura 10 dəfə üzr istəmişəm xalqımdan, millətimdən. Amma o videoya əvvəldən axıra baxsanız, çoxunuz mənə haqq verəcəksiniz. Əzizim vətənlərim, bunu bütün qeyrətli oğlanlar, oğul və qızlarımız, bunu paylaşın. Bunu paylaşın, İlham Əliyevə cinayətçi qaldırılıbdır. Əlin Ağıyevə cinayətçi qaldırılıbdır. Artıq məni, bilirsiniz, mənim telefonlarım da izlənilir Alman polis tərəfindən. Hakimiyyət nümayəndələri, hakimiyyətə bağlı adamlar necə məni ölümlə təhdid edirlər. Və artıq İlham Əliyevin gələcəkdə məhkəməyə də verəcəm, təzminat davasına döyəcəm, hər şeyi də eləyəcəm. Xalqım üçün, millətim üçün, Qarabağın azadlığı üçün, millətim üçün, devlətim üçün, milli mənəvi dəyərlərimiz üçün bu canım sizə fəda olsun. Sağ olun, bütün sosial şəbəkələrdə paylaşın. Sağ olun.